Ermənistanın baş naziri Nikol Paşinyanın bölgədəki vəziyyətə dair növbəti manipulyasiya cəhətləri qəbul edilməzdi. Azərbaycanın güya Laçın yolunu bağladığı barədə iddiaların heç bir əsası yoxdur. Xarici İşlər Nazirliyinin açıqlamasında belə deyilir, bildirilir ki, suveren ərazilərimiz olan Laçın yolunun şimalında Azərbaycan ordusunun gördüyü müvafiq nəzarət tədbirlərini Paşinyanın işğal kimi qiymətləndirməsi qəbul edilməzdi. Ermənistanın qanunsuz fəaliyyətlərinin qarşısının alınması Azərbaycanın suveren hüququdur və rəsmi Bakı bu istiqamətdə bütün zəruri tədbirlərin həyata keçirilməsində qərarlıdır. Ermənistanın son həftələrdə Azərbaycana qarşı təcavüzkar retorikanı artırması, təxribatlara yol verməsi və bölgəyə əlavə qüvvələr yığması bir faktdır. Təhrikçi və təxribatçı bəyanatlar Ermənistanın sülh prosesini məqsədyönlü şəkildə pozmaq niyyətindən xəbər verir və bu kimi addımların qarşısı qətiyyətlə alınmalıdır deyə açıqlamada vurğulanır.